Şəmkir rayon polis şöbəsinə rayonun yuxarı seyfəli kənd sakininin yaşadığı fərdi yaşayış evinə naməlum şəxslərin qeyri-qanuni yolla daxil olması, ev sahibinin əl-qolunu bağlaması, pul və qızıl ziynət əşyaları tələb etməsi barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb və hadisəni törətməkdə şübhəli bilinən şəxslərin kimliyi müəyyən edilib. Araşdırmalar zamanı məlum olub ki, rayon sakini Salman Mustafayev tanışları Nizami Əhmədzadə, Rasim Süleymanov və qardaşı oğlu Eynur Mustafayevlə birlikdə əvvəlcədən hazırladıkları plan üzrə 3 müxtəlif avtomobillə Seyfəli kəndinə gəliblər. Salman və Eynur Mustafayevlər evin kənarında gözətçilik edib. Nizami Əhmədzadə və Rasim Süleymanovsa evə qanunsuz daxil olaraq ev sahibinin əllərini, ayaqlarını və ağzını yapışqanlı lentlə bağlayıb və müxtəlif xəsarətlər yetirərək pul və qızıl zinət əşyaları tələb ediblər. Heç nə tapmadıqdasa ev sahibinin cibindəki 6 manat nağd pulu götürərək hadisə yerini tərk ediblər. Qardaşım oğlu dedi ki, belə bir qohumları durunur, dedi belə şey var. Mən də gedim orada bir tək olur. Mən də bacım onun maşını götürdüm, elə bir dostumu dedim, tanıyordum, çoxdan belə bir. Geçen işte eve girdik, evde bir daha köyün eviydi. O çıxıları bir daha pis vəziyyətdəydi. Pusu Rasim'e dedim ki, gedək, bura bizi döyür. Dəzən bu şeylerdi ki, mən iki dedim, sakit bir çıxıb gedirik. O da orada yanında 5-6 tane paltar dağıtdı, orada paltarlar yeri zaten döydü, iş kapı zaten döydü. Söz çıxdı, getdik. Mən barda gözlürdüm ki, kimsə gələndə xəbər edin bu şəxslərə. Mənim bu kadar. Gəldi kimsə? Xeyr, gəldi. Görmədim. Evde oturmuşdum, ikinci mərtəbədə. Polis əməkdaşları gələndə, orada mən hoppanımda yıxıldım, başım partladı orada. Bundan başqa quldurluq hadisəsini törətməkdə şübhəli bilinən Salman Mustafayev saxlanılan zaman onun yaşadığı fərdi yaşayış evindən bir ədəd istifadəyə yararlı TT markalı tapança, həmin tapançaya məxsus bir ədəd sandıqca və 9 ədəd atəşə yararlı patron aşkar edilərək götürülüb. Şübhəli şəxslər maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir.